Fransa prezidenti Emmanuel Macron'un yaratma siyaseti öz bəhrəsini verməkdədir. Uzun müddətdir ölkə daxilində yaşanan etirazlar və Macron'un yaratma siyaseti artıq hər yerdə narazılıqlar yaradır. İndi dünyada siyasi nüfuzunu itirən Fransa hakimiyyəti erməni mafiyası və lobisinin xidmətçisi olmaqla erməni milyonçuların hesabına beynəlxalq aləmdə nüfuzunu qorumağa və ya inkişaf etdirməyə çalışır. Prezident Emmanuel Macron ikinci dəfə dövlət başçısı seçiləndən sonra Fransa tarixinin ən faciəvi dövrünü yaşayır. İstər sarı jiletlilərin etiraz aksiyası, istərsə də müxtəlif səpkili etirazlar onun yaratma siyasətinin nəticəsidir. YLS-in yürütdüyü siyasət səbəbindən Fransa cəmiyyəti ksenofob ölkəni xatırladır. Ölkədə Afrika mənşəllərinə qarşı irqi ayrı seçkilik davam edir. Fransanın hazırki rəhbərliyinin yürütdüyü həm daxili siyasət, həm də xarici siyasət çox böyük uğursuzluğa düçar olmaqdadır. Bugün Fransanın dövlət olaraq dünyada, qlobal səviyyədə, hətta Avropa qitəsində belə baş verən proseslərə heç bir təsir mexanizminin olmamasını açıq şəkildə görmək mümkündür. Amma bütün bunlara rəğmən Fransa yenə də özünün yeni müstəmləkəçilik siyasətini davam etdirməyə çalışır. 3 il əvvəl Emmanuel Macron qadınların ictimai yerlərdə hicab örtməsinin məhdudlaşdırılmasına dair qanun layihəsinin anonsunu vermişdi. Milli Assambleya və Senat da bu layihəni bəyəndi. Bununla da özünü demokrat, insan hüquqlarının, o cümlədən də ermənilərin haqlarının müdafiəçisi sayan Yelisey Sarayı beynəlxalq normaları və müqavilələri pozmuş olur. Fransada məscidlərə hücumlar, hicablı xanımlara qarşı ayrı seçkilik bugün də davam edir. Emmanuel Macronun prezident olduğu ölkədə məktəbə hicablı gedən qızlardan onu çıxarmaq tələb edilir. Bir sözlə, rəsmi Paris məktəbli qızlara qarşı belə qeyri-insani hərəkət edir. Əgər bu demokratiyadırsa, o zaman insanlar şəxsi həyatlarında da sərbəstdir. Fransa konstitusiyasında hicabın qadağan edilməsinə dair maddə isə mövcud deyil. Fransanın daxilində baş verən ixtişaşlar, küçə toplantıları, mitinglər, hakimiyyətə qarşı, hakimiyyətin yürütdüyü siyasətə atdığı addımlara qarşı etirazlar bir gün olsun belə səngimir. Xaricdə Fransa dövlətinin nüfuzunun getdikcə aşağı düşməsinin şahidi oluruq. Afrikada əvvəllər Fransanın müstəmləkəçiliyində olmuş, bugün də müstəmləkəçilik siyasətini həmin o dövlətlər üzərində müxtəlif şəkillərdə yeni kolonializm siyasəti formasında davam etdirməyə cəhd göstərən Fransanın nəzarətindən o dövlətlərin bir-bir çıxması da təbii ki göstərir ki, Fransa bugün həm də uğursuz xarici siyasət yürüdür. Hazırda Emmanuel Macron dövləti erməni lobbisinin və mafiyasının xidmətçisinə çevrilib. Maraqlıdır, ölkəsində uğursuz siyasət yürüdən Macron Ermənistanı müdafiə etmək, onları dəstəkləməklə Cənubi Qafqazda özünə yer edəcək. Rəsmi Paris 30 ilə yaxındır öz çirkin məqsədini regionda reallaşdırmaq üçün Ermənistandan istifadə edir.